Azərbaycanda qış fəsili başlayıb. Azərbaycan Milli Elmlər Akademiyası Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasından Oxaza bildirilib ki, ölkəmizə qış fəsili dekabrın 22-si saat 08:19-da qeydə alınıb. Bu zaman günəş üfüqdən ən minimum nöqtədə olur. Günəş yuvalarının istiqaməti ilə yerin fırlanma oxu ən böyük bucaq əmələ gətirir. Həmin gün ən uzun gecə, ən qısa gündüz qeydə alınır. Bununla da payız fəsili başa çatıb və ölkə ərazisinə qış fəsili daxil olur.